2025-ci ilə qədər üçtərəfli müqavilədə nəzərdə tutulmuşdu. Amma bir məsələ Azərbaycan ictimaiyyətini daim narahat edirdi. Rusiya sülh məramlarının Azərbaycan ərazisində yerləşdirilməsi. Yəni, onlar Qarabağa daxil olan gündən cəmiyyətdə bununla bağlı bir narahatçılıq var. Və bu narahatçılıq çox haqlı idi və sülh məramlıların fəaliyyəti də buna bir nümunə oldu. Biz Azərbaycan ictimaiyyəti olaraq narahat olmaqda haqlı idik. Amma məqam elə yetişdi ki, siyasi situasiya regionda yeni bir reallıq elə yarandı ki, hətta biz gözlədiyimizdən də tez, hətta biz güman edirik ki, bütün informasiya mənbələrində siyasi şərtçilər belə qənaətdə edirlər ki, Rusiyanın siyasətini, Rusiyanın Cənubi Qafqazdakı maraqlarını nəzərə alaraq belə rəylər var idi ki, Rusiya Azərbaycan ərazisində uzun müddətə qalmaq üçün burada yeni bir münaqişə ocağını alovlandıracaq. Yəni, Qarabağ ətrafında yeni bir münaqişə ocağı alovlandıracaq ki, burada öz sülh məramlı mandatını uzada bilsin. Amma Azərbaycanın şanlı ordusu Qarabağ, demək olar ki, 2023-cü ildə Qarabağ probleminə demək olar ki, bir dəfəlik bir nöqtə qoydu. Cənab Prezident də çox gözəl ifadə etmişdi andismə mərasimində, Xankəndində səs verməsini, separatizmin tabutuna vurulan, özünün səs verməsini, separatizmin tabutuna vurulan bir sonuncu mismar adlandırmışdı. Amma mən hesab edirəm ki, sülməramların Qarabağı tərk etməsi separatizmin bir dəfəlik dəfn olmasına da gətirib çıxarır. Artıq biz o narahatçılıqdan demək olar ki, müəyyən mənada arxayın ola bilərik. Rusiya tərəfinin mütəmadi bəyanatları da Azərbaycan ictimaiyyətində çox böyük narahatçılıq doğururdu. Əsas Paşinyanın Qarabağı Azərbaycanın tərkib hissəsi kimi tanıması haqqında bəyanatından çox narazidirlər. Hətta Putin səviyyəsində bu etiraf olunmuşdu ki, bütün problemlər ondan başladı ki, Paşinyan Qarabağı Azərbaycanın bir tərkib hissəsi olduğunu bəyan etdi. Yəni, Rusiyanın maraqlarına uyğun oydu ki, bu mübahisəli bir ərazi kimi qalsın və Rusiyada mövcudluğunu burada saxlasın. Amma Azərbaycan apardığı siyasi, diplomatik uğur və problemin kökündən həll olunması artıq Rusiya sülh məramlarının burada qalmasının heç bir əsası olmadı. Hətta 19-20 sentyabr 2023-cü ildən sonra bu sual aktual idi ki, artıq Rusiya sülh məramlarının burada heç bir işi yoxdur. Əslində, onlar sülh məramı kimi də fəaliyyət göstərmirdilər. İndi onların fəaliyyətinə nəzər salsaq, görək orada separatçılara davam dəstək verirdilər, onlara səngər qazırdılar, təlimlər keçirdilər, silahlar daşıyırdılar. Bilirsiniz ki, Azərbaycan ordusu Laçın dəhlizində nəzarəti ələ götürəndən sonra müxtəlif yollarla, torpaq yollarla, dağ yollarla yenə separatistlara dəstək verdilər. Ona görə bütün bunlar, bu fəaliyyət Azərbaycan ictimaiyyətində çox böyük bir narazılıq yaradırdı və haqlı bir narazılıqdır. Amma sizin əsas sualınız olur, niyə belə tez getdilər? Artıq onların burada görəcəyi bir işi yoxdur. Heç bir bəhanələri yoxdur Azərbaycan ərazisində qalmaq üçün. Amma burada, Əmər bəy, bir sual da buradan təbii ki, doğru ki, əgər 2023-cü ilin sentyabrın 19-un 20-də, yəni antiterror tədbirlərindən sonra separatizmin kökünü kəsdik, suveren bir Azərbaycan formalaşdırdıq və buradakı Rusiya sülh məramlarına ehtiyac qalmadısa, niyə indiki vaxta kimi dayandıq və sülh məramların Qarabağdan çıxarılmasında israr etmədik? Təbii ki, rəsmi Bakının hər zaman düşünülmüş bir uğurlu siyasəti var. Yəni, burada bir variantlar da səsləndirilir ki, ola bilərmi ki, bu müddətə kimi Azərbaycanın, rəsmi Bakının israr etməməsinin bir digər səbəbi də Birləşmiş Ştatlar və ya Fransanın timsalında nümayəndələrin həmin əraziyə müdaxilə etməməsi üçün və ya digər variantlar sizin variantlarınız. Yəni, ola bilərmi? Mən düşünmürəm ki, bu ona görə idi. Sadəcə bu imzalanmış sənədə görə Azərbaycan həm hər dəfə yüksək səviyyədə bəyan edib, nəinki imzamız bizim sözümüzlə imzamız qədər keçərlidir, dəyərlidir. Yəni, ortada imzalanmış bir sənəd var idi. 2025-ci ilin noyabrına qədər orada qalmalıydılar. Və bu haqda da artıq Qarabağ problemi tam həll olunandan sonra Rusiya tərəfdə bəyanat vermişdi. Bu sülh məramların mandatı Azərbaycanla Rusiya arasında iki tərəfli danışıqlar əsasında müəyyən olunacaq. Əslində, ola bilsin ki, pərdə arxası danışıqlar gedirdi bundan bağlı və nəhayət nəticədə əldə olundu. Amma Rusiyanın sözsüz ki, buradan çıxmaq marağında deyildi. Hətta Rusiyanın Ermənistandakı səfiri, Rusiya Xarici İşlər Nazirinin mətbuat xidmətinin rəhbəri Mariya Zaharova, hətta Xarici İşlər Naziri dəfələrlə onlar
bəyan edirlər ki, Qarabağ problemi həll olunmayıb və Qarabağdan qaçan ermənilər Azərbaycan vətəndaşı olar, artıq onlar heç Azərbaycan vətəndaşı olmaq da istəmirlər. Azərbaycan vətəndaşı olan ermənilər hökmən qayıtmalıdırlar öz əvvəli yaşadığı yerlərinə. Yəni gözləmələri vardı əslində Rusiya tərəfinin. Ondan ki, Qarabağda gedən Ermənistana köçmüş erməniləri geri qaytarsınlar. Onlar da Azərbaycan tərəfi də buna etiraz etmirdi. Hətta onların erməni dilində də Azərbaycan 19 noyabrdan 20-sindən keçən gün müraciətlər yaydı erməni dilindən. Siz yaşayış yerinizi tərk etməyin, Azərbaycanın qanunlarına tabi olun və Azərbaycan sizin təhlükəsizliyinizə hər cürə təminat verir. Hətta portal yaradıldı, Azərbaycan vətəndaşı olmaq istəyənlər onlayn müraciət etsinlər. Amma ermənilər bunu qəbul etmədilər, Azərbaycanı tərk etməyə üstün tutdular. Bundan sonra artıq sülh məramlıların burada heç bir işi qalmadı.